Salam dostlar, səhər saat 6:07-13 dəqiqə işləyib. Bravo dayı. İstəyirəm məlumat verim, mağazadan nələri alın, nələri almayın, mütləq vacib bildiklərimi sizə bölüşüm. Demək, mağazadan aldığınız şeylər quru bir şeylər olmalıdır. Yəni o demək deyil, yağ almaq olmaz. Yağ qablaşdırılıb, üstü qurudur, yəni nəm deyil, soyucuza da deyil. Və bunu götürəndə üstüsü olmur, tərəmir, ona görə ala bilərsiniz. Yəni quru şeyləri alırıq. Yəni elementar bir səbəb var ki, virus nəm şəraitdə 10-15 gün yaşaya bilirsə, quru şəraitdə 5-6 saat yaşaya bilir. Yəni burada hər hansı ən pis ehtimalı nəzərdə tuturuq həmişə. Hər hansı bir xəstə adam onu əlində tutubsa belə və ya öksürən vaxtı həmin mala tərəf öksürübsə 4-5 saat ərzində keçib. Ən pis halını yenə fikirləşəsik, keçməyibsə belə biz onu aparasıq və sabah istifadəyə başlayasıq. Yəni bu gün aldıqlarımızı bu gün işlətmirik, sabaha keçəcək. Yəni biz burada əlcəklə malları yığırıq. Gedir yerdə həmin malları heç kəs toxunmayası bir yerə qoyuruq küncə. Səhərsi gündən bunu istifadə eləməyə başlayırıq. Yəni yəqin ki bunu artıq belə deyim, tətbiq edirsiniz, etmirsinizsə bu şəkildə davranmağınız məsləhətdir. Yəni aldığınız mallar bu gün yoxsa sabah istifadə olmalıdır. Buna görə yəni bu şəkildə quru məhsullar alınmalıdır. Nə olmaz, balıq olmaz, toyuq olmaz, nəmdir. Sonra hansı məhsul ki soyucuzdadır, onlar olmaz. Götürəcəksiniz, yəni nəm şəkildə qalacaq, gələcək sizlə. Yəni bir mal nəmdirsə, bu o deməkdir ki, bu nəm məhsul öz üzərində mikrob varsa və ya mikrob olan bir yerə dəyəcəksə, ya ola bilər başqa bir məhsul alırsınız, onun mikrob var, onda dəyəcək bu nəm məhsula, quruda öləcək, nəm də ölməyəcək. Yəni belə səhərə kimi 3 gündə saxlasanız o qalacaq. Ona görə məsləhətdir ancaq quru məhsulları alın. Balıq almayın, misalsın o duzlu balıq nəm ola bilir. Belə deyək, krevetka almayın. Nə ki, yəni süd özü təhlükəlidir. Soyucuzdan götürürük, o da süd nəm ola bilir. Yəni elə şeylər alaq ki, son düşünməyə dəyməsin. Ancaq quru məhsullar. Biz yığmağa başlamışıq. Yəni qabartma tozu, un, qənd, çay. Belə şeyləri rahat ala bilərsiniz. Yəni artıq mən ola bilər hər şey ağlıma gəlməsin deyim. Nə ki nəmdir, elementar məntiqdir. Nə ki nəmdir, suludur, almayın. Nə ki qurudu alın. Aldıqlarınızı səhərsi gündən istifadə etməyə başlayın. Necə ki misalsın evə gedirsiniz, nə edirik? Əynimizi soyunuruq, dəyişirik. Soyunduğumuz paltarı atırıq bir kənara, səhərə kimi qalır. Çünki ola bilər üstümüzdə virusu gətirmişik. O ölsün. Çiskin havaya aid deyil. Çiskin havadsa əynimiz soyunduq atdıq, həm paltarlar mütləq yuyulmalıdır. Çünki nəm bu şəkildə paltarda qala bilir. Bu gün də elə hava çiskinlidir. Yəni necə ki paltarımızı saxlayırıq səhərə kimi, eyni qaydada aldıqlarımızı səhərə kimi saxlayırıq və səhərsiz gündən istifadə etməyə başlayırıq. Eyni qaydada paltarımızı səhərsiz gündən geyinə bilərik. Onlarla başqa təmasımız olmur. Evə gedirik, əlcəklərlə veşlərimizi qoyub, əlcəklərimizi çıxarıb, əllərimizi yuyuruq. İmkan varsa duş alsanız daha yaxşıdır. Bu şəkildə bağlanmış məhsullar, plus misal üçün tumlar olur, çəki ilə bağlayırlar, satırlar. Çəkilib bağlanmış heçini almayın. Sağ olsun, zavod istehsal olan bir şeylər alın, bağlanmış artıq. Çörək də alırsınızsa paket şəklində bağlanmış çörəklər alın. İmkan varsa almasaq yaxşıdan, məcbur alırıqsa alın. Misal üçün sasaqlı pendiri görürəm, almayın. Çünki bu strezlə əllə bağlanıb, o da nəmdir. Məsləhət deyil, əvvəlcədən bağlanmış bir şey olar. Evə gedəndə ayaqqabıları nəyirik, eyni qaydada 5 saat 6 saat toxunmayası bir yerə qoyuruq. Nəmdirsə quruyandan sonra 5-6 saat toxunulmayası bir yerə qoyuruq. Yəni mən üstündə spirt də gəzdirirəm, buranı özüm spirt deyib, buradan tuturuq. Hər zaman hansı ehtimalla
davranırıq. O ehtimalla ki bizim mallarımızda virus var götürdüyümüzdə və ya kolyaskada bu arabada deyək spirt virus var. Və ya əlimizdə virus var. Ona görə bu əlimizlə çox yerə toxunmuruq. Əlimiz tez-tez spirtləyirik. Mağazada, yəni əlcəyidə olsa belə üstdən spirtləyirik. Çıxanda spirtləyirik. Girəndə spirtləyirik. Arada haçan istədiyiniz spirtləyin, yəni o ən azından tapılır spirt. Və çalışın 15 günlük, 20 günlük bazarlıq eləyin ki, tez-tez gəlməyəsiz. Onsuz da belədir. Biz səhər saat 6-da gəlmişik, gördüyümüz şəkildə rahat bazarlıq eləmək olur. Boş vaxtları seçin gəlmək üçün, yəni yuxuya əziyyət çəkmək olar, yatmamaq olar bir-iki gün. Amma çox adam olan vaxtı gəlmək məsləhət deyil. Mən axşam buradan keçdim, bu Ramiz Quliyev kisəsindəki bravodur. Çox, yəni, belə deyək, həm probqaydı, həm adamlar inanılmaz çox idi, içəri çox dolu idi. Mən uzaqdan baxdım, qayıtdım. Çalışın, o şəkildə çox asanlıqla yayılır. Bu virus 2 metr məsafə deyirlər. Bizdə amma insanlar bütün bu qaydalara əməl etmədiyinə görə bizdə də yayılma halları davam edir və məlumatlandırma halları da çox davam edir. Buna görə çalışın, məsafəni saxlayın. Əgər bir yerdə məsafə saxlamaq olmursa, siz oradan uzaq durun. Yəni, alacağınız bir şey sağlamlığınızdan önəmli deyil. Bir gün ac qalmaq olar, amma xəstələnməmək daha yaxşı olar. Səhərsi gün gəlib 4-də, 5-də, 24 saat işləyən mağazaların hamı yatan vaxtı gələ bilərsiniz, ala bilərsiniz. Əgər sizə məlumat üçün deyə qabartma tozu, vanil lazımdırsa yoxdur, çətin tapılır. Qabartma tozlarla vanillərin bölməsidir. Bugün 4 apreldir, bravodayıq. Gördüyümüz kimi məhsullar hələ ki boldur. Bol olmasa da, yəni, tapmaq olur. Və daha çox vacib məhsullardan, daha çox vacib olmayan məhsullar, deyəsən, çox tükənməyə başlayıb. Yəni, çərəzlər. Müəyyən atışdırmalıq şeylər. Sasaqlı pəndirin özü misal üçün almaq olmaz, amma ən çox satılanlardan biridir. Səbəti boşdur sasaqlı pəndirin. Buna görə bilməyən dostlarınızla da paylaşın. Ya bu videonu və ya şifahi şəkildə deyin ki, nəm məhsullar almasınlar. Yəni, sasaqlı pəndir özü də nəmdir. Onun üstündə virus yaşaya bilir uzun müddət. Dostlarınızla paylaşın. Nəm məhsullardan uzaqdırsınlar, açıq məhsullardan uzaqdırsınlar. Doldurulmuş, misal üçün düyü doldurulmuş çəkilə almayın. Tapın alın paketdə, zavod istehsalı. Tum doldurulmuş almayın, tanınmış tumlar alın. Bu virus quru şəraitdə 5 saat xatırladıram. Nəm şəraitdə 15 gün yaşaya bilir. Minimuma salmalıyıq bizim üstümüzə virusun qonmağını. Virus özümüz tutmayıb paltarımızı aparıb evdə kimsə yoluxdura da bilər. Ona görə ilkimiz paltarımızı tez soyunub ev paltarı geyinmək, yuyunduqdan sonra və ya belə deyim, maksimum paltara toxunmuruq. Soyunuruq, 5 saat qalacağı bir yerdə qoyuruq. Əgər yağışlı havadırsa, yağışlı havadırsa paltar və ya ayaqqabı quruduqdan sonra 5 saat qalacağı yerə qoyuruq. Ümid edirəm, bütün verəcəyim məlumatları xatırlayıb vermişəm. Nəsə yadıma düşsə, gəzəndə çəkəcəm. Çalışın, özünüzü qoruyun. Hörmətli dostlar, tumlar da tükənib. Tum yoxdur. Yəni, belə var, amma adətən aldığımız tumlar yoxdur. Belə yerdə məhsul götürmürük, nəmdir çünki, xatırladıram bir daha, nəmdir. Kalbasa da almayaq, bilərik müəyyən müddətdir. Yəni, bacardığımız qədər bunlardan götürməsə yaxşıdır, nəmdir.
tuta bilir. Hörmətli dostlar, ən çox axtardığımız sarımsaqdır. 7 manat 95 qəpiyə, amma məsləhət görmürəm. Quru varsa alın, bunu almayın. Bu nəmdir, göyərti səviyyəsindədir. Yəni göyərti standartlarına uyğun, o da nəmdir. Yəni sarımsaq alıb, qorunmaq məqsədindən alıb. Virusa yoluxa bilərsiniz. O görə nəm şeyləri necə ki bayaqdan sadaladığım kimi almırıq. Sarımsağı da biz almadıq. Və ən sevdiyimiz budur təbii ki, təzədir. Amma təhlükəlidir. Ona görə onu da almırıq. Əgər siz quru sarımsaq tapsanız ala bilərsiniz. Sarımsaq almağa gəldinizsə nəm sarımsaq almırıq. Yəni göy şəkildə, göyərti şəklində almırıq. Virus daşıyıcısı ola bilər. Və əslində virus varsa ölməyə bilər sabah kimi saxlasa. 20 gün saxlamağımız lazımdır, qaranti olsun deyə. O da artıq təxmin eləyərik, sarımsaq nəcinə düşmüş olar. Və 20 gün sonra bizə lazım olacağımı bilmirik. Konfet almaq olar, qurudur çünki. Alıb qeyd elədiyimiz kimi sabahsı gün istifadə eləmək şərti ilə. Minimum 5-6 saat qalmaq şərti ilə. Yəni biz bu 5-6 saatla ölçmürük. Məsləhət də deyil, qoyun sabah istifadə edin. Yəni, yəqin ki, vacib təcili deyil konfet. Az əvvəl qeyd elədiyim gün bu şəkildə məhsulları almırıq, çünki bu əllə yığılıb, seçilib, çəkilib, əllə qablaşdırılıb və qiymət vurulub üstünə. Zavod istehsalı, əvvəlcədən bağlı olan məhsulları alırıq. Uşaq yeməkləri götürmək olur hamısından, çünki hamısı bağlamadır. Uşaq yeməklərindən dediyimizi seçə bilirik, götürə bilirik. Pampers doludur, var çoxdur. Mağaza təkrar qeyd olunur. Əgər səhətinizdə problem varsa mağazaya gəlməyin. Hamımızın bildiyi kimi problem olan insanlar, ümumiyyətlə insan ancaq özünü düşündüyü kimi dünyanın hər yerində belədir. Problem olan insan da öz ehtiyaclarını düşünür, kiminsə xəstələnib xəstələnməyəcək, onun üçün az fərq edir. Təbii ki, 5-10% insan çıxmaq şərti ilə çoxları belədir. Ona görə biz bu qədər qorunmalı oluruq.